nəqliyyat hadisələrindən və onların ağır nəticələrindən bəhs eləyəcəyik. Qəzalar kimini canından, kimini yarımcan eləyib, maddi zərər də öz yerində. Qaxda ölümlə nəticələnən yol qəzası baş verib. Qax Zakatala yolunun Qum kənd ərazisindən keçən hissəsində Şəki sakini 40 yaşlı Polad Məmmədovun idarə etdiyi Vaz 2115 markalı avtomobil yoldan çıxaraq ağaca çırpılıb. Nəticədə sərnişin 38 yaşlı Mehriban Mustafayeva dünyasını dəyişib. Sürücü və digər iki sərnişin isə yüngül xəsarət alıb. Mərhum Mehriban Mustafayeva uzun illərdir şimal qərb bölgəsində müğənni kimi fəaliyyət göstərirmiş. Şəkidə